Mənzilin mətbəxindən birbaşa dənizə və Gənclik Parkına möhtəşəm mənzərəsi olan, özü də tam əşyalı, super təmirli, iki otaqlı mənzilimiz çıxıb satışa. Gözəlliyinə baxın qonaq otağının. Dekor, yumşaq mebel dəsti, TV stand, həqiqətən də aurası çox gözəldir. Davam edək. Ümumi sahəsi 56 kvadrat metr təşkil edir. Geniş və gözəl yataq otağı, yumşaq mebel dəsti, boya-boy yığılmış dolab və özünə məxsus makyaj güzgüsü. Bu yataq otağının qarşısında eyvan. Təsəvvür edin, hər səhər yuxudan durursunuz və bu gözəl mənzərəni seyr edirsiniz. Ümumi isti döşəmə ilə təchiz edilmişdi. Hamam otağı, daxilində sanitar qovşağı. Dəyərli operatorumuz, buradan bu gözəlliyi zəhmət olmasa götür. Gör necə gözəldir. Giriş qapısının qarşısında belə aypara formasında yığılmış dekor, güzgü, boya-boy, burada da həmçinin dolab, oturmaq üçün yer. Bu gözəl mənzil 179 min manatla satışa təqdim olunur. Təbii ki, real müştəri üçün yaxşı endirim olunacaq.